Həmbəstəgi insanlı bərnəməsindən salam arz edirəm siz əziz və möhtərəm bu bərnəməni görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlil Cəliliyəm, Sədəfə Quruşyanın həmkarlığı ilə bu bərnəməni sizə ira verirəm. Bugünkü bərnəməmizdə, qəbl az hər kəs istəyirəm ki, bir dəfə də təzə ili sizə təbrikləyəm. Bugünkü bərnəməmizdə kargərlərin geçən ildə etirazlarının uğrunda danışacaq bir baxışımız olacaqdır. Azərbaycanda cərəyəndə olan etirazların uğrunda kargərlərin, müəllimlərin, pərəstanların, bazı şəxslərin etirazları keçən ildə nə cür idi, nöqtə qüvvətləri nə idi, nöqtə zəifləri nə idi, nə mənələ xasələrdi mətrəh ediblər və nə xasələrinə əl tapıblar, yəl tapıblar. Bunların uğrunda qonağımız Məhəmməd Şükuhu ilə söhbətə oturacaq. Məhəmməd Şükuhu, bərnəmizə xoş gəlibsiniz. Salam verirəm sizə və əziz tamaşaçılarınıza. Məhəmməd Şükuhu bilirsiniz ki, il başıdır və lazımdır ki, bir baxışımız ola geçən ilin mübarizələrinə, kargərlərin, pərəstarların ya müəllimlərin, bazı şəxslərin mübarizələrinə. Siz bu mübarizəni bir tür kulli necə görürsünüz geçən ildə? Bəli, icazə verin. Qəbl az bu ikisinin sualınıza cavab verəm. Mən də öz tərəfimdən sizin bu bayram etibarən təzə illə qarşılayacaq beynə. Təzə il bu təzə bu iki axıra gedir və təzə il ki, yolları gəlir. Təbrik deyim hamı əziz insanlara və onlara ki, bu bayramını təqib edirlər. Mübarəm gələn il yaxşı olacaq. Oraya çən ki, siz sualınıza qayıdır bu ki, etirazlar, mübarizələr nəzirdir və bunların müxtəbulmatları nəzirdir. Xülasə bu cür elə biləm, deyəm, keçən il Azərbaycan məntəqəsində kullən bir böyük təhavül qabağa gəlir. Bu da bu ki, etirazı, mübarizə, karıcərlərin, pərəstarların, müəllimlərin, bazı şəxslərin, onlar ki, şəhərdar dəyişdirlər, onlar ki, mədənə dəyişdirlər. Bir böyük pişirət edib, yəni dəstavardı var. Dəstavardı bu ki, karıcərlər həməşə etiraz və mübarizə edir. Onun içində şək yoxdur. Bunun tabu ki, bu mübarizələr həm zamanı da o etirazlar və mübarizələrlə ki, karıcərlər, müəllimlər, pərəstarlar, müxabiratın işlənləri, İranın ayrı qismətləri ilə bir hesab həm zamanı da özü bir mühüm təhabundur. Əgər xülasə eləyəm zətlərə, məxərə müəllimlərin etirazları ki, neçə doğra, 5 doğra ya 6 doğra ki, həm zamanı Azərbaycanda tamam şəhərlər, Urmiya, Təbriz, Zəncan, Miyana, Mərağan, Miyanda tamam şəhərlər zəmin. Bazı müəllimlər, bazı şəxslər ki, etiraz elədilər o cür. Və təzəlikdə müxabiratlar ki, əvvəl dəfə müxabiratı qoydan başladı, sonra müxabiratı təmsil etdi. Və ələn də keçən həftə müxabiratı sərasləri ki, İranda təcəmmül edilmişlər, onlar da zədələdilər. Bunun yanında bir böyüklərin mübarizə də var idi keçən idi. O da bir mübarizə ki, mədən söngünlə var idi, traktor sazı da var idi, ondan sonra maşın sazı da var idi, parça bafi, səbəlani, Təbrizdə var idi. Kullən dərin məzun, bunların hamısını bilmiyorum. Bir il idi ki, mübarizələr çox vəsi idi, sərasəri idi. Yəni, tamam o məsələlərə ki, karıcərlər, işçiyərlər, pərəstərlər, o dövlətin iddatlarını dəşilənlər, şəhərdarlar, bir tamam o bunlar ki, vardırlar və vəxtların xasələri də dəstimizin yuxarıya getmək. Amma məzmi mutalibatdır ki, qarəgərləyə ayrı işləyənlər İranın ayrımından. Xülasə eləyim, keçən il çox pot təhərrük edir və çox dəstəvardı vardır. Oraya çəncə mərdumu mübarizəsi ələ edir ministrə. Məhəmməd Şükür, siz bu etirazların bir xüsusiyyətini göstərdiniz ki, sərasəri idi və həm zaman idi ayrı yerlərdə karıcərlərin, müəllimlərin, bazı şəxslərin etirazları ilə və sərasəri etirazlara qoşuldular və Azərbaycan şəhərlərində də. Vəli bu şəkli mübarizə idi ki, məsələn, deyə bilərik ki, bir xüsusiyyət idi, bu il çoxalmışdı. Bu il geçən ilə görə, məsələn, görürdük ki, sərasəri etirazlarının bu həm zaman etirazları vurdu. Vəli bu etirazların ümumiyyətən xasları, bir kişi nümunəsində işarə edilməsi xasları nə mənədir? Məsələn, kullan işarə əfsaşə dəstimiz, nə cür, nə hətta və şəraiti kari filan, bunlara biz lütfən işarə edin.
Bəli, bu orayəsən ki, bu etirazların xassələrinə aiddir. Məsələn, müəllimlərlə bağlıçılarla müəllimlərə tətbiqlər, bir əsli xassəsi həmsan sazıdır, rütbəbəndəxtdir və dəsmozların yuxarı getmədi. Bu bilaxırə bir xass əsasıdır ki, verilir. Ondan sonra onunla yanında bilaxırə müəllimlər ki, bağlıçılar, ki, şagirdlər, ki, müəllimlər ki, bağlıçılar bu xassələri Azərbaycan, Nəşət, Təbrizdə, Ərdəbildə, Urmiyədə zənnedir. Dövlət bunlara qol verib ki, rütbəbəndini icra eləyə, sən karjerləri başa dolandırıb və eləmir. Bu bilə xədim müəllimlərin ciddi. Orasını deyək, karjerlərə bənzər, karjerlərə qayıdır. Müxtəlif qismətlər də var. Bir qismət bilir ki, kullar. İranda mübarizə, bu iki dəsmuzlar yuxarıya gedir. 16 milyon olur. Bir. İkincisi, qərardatay müvəqqət ləğv olur. Peymankarlar ixraz olur. Bimi, dərmanı, şamil tamam o karıcılar için muvakkatçı da ama bu üç tane mühim tane kasar için karıcılar her yerde hem mübarizeye el vurup ve itirazı el vurplar bu kasılarını dediler. Ve Azerbaycan'ın da şehirlerini dediler. Az cümle sümgünde ki bir hafta, iki doğru bir hafta itiraz edildi. Bunların bir tane asli kasası buyur ki dastımıza yukarıya gelir. Bime ve hakkı bime ve iyabıza yani gelgetmek madenden önüne bulacağı perdakı. Bu traktor sazıları, bu karcelerin mutalabaları bu. Müxabiratlar ki, bir dəmi bir növ bəxşi həmsan sazı, bu iki karcelerin ki, 30 il işləyiblər, onların ki, müxabiratda işləyiblər, dəsmozlara, hüquq bandı aşağıdadır, dövlət fəqat vədə bilir, bunlar istəyirlər, zəd edirlər. Əl-əlumun, bunlar umudətən xaslar ki, məişədirlər, məişəti və bu iki fəqrin ləyinə bahalığına nəyini. Muntaq bununla yanında bir yəni ayrı mühim zatdır ki, bu etirazlar, bu müxtəlif qismətlərdə ki, vardır, fəqat sinfi deyildir. Bəzən bu etirazlara siyasi xassələrdən var. Məsələn, bu iki dövlət oğulludur. Ya Farsi deyir, ya ixtilas kəmbəşi, müşkülü məhəlmişi. Bu iki məclisdə oturanlar mərdumdan xəbərləri yoxdur. Və bu iki bu etirazlar ələl-umum əsasən mərakiz dövlətinin qabağında zad olub. Yəni, fəqat karxanalarda kar, zad qalmayıb, ya mərakizi bu bahat ait olubdur. Burada bir dənə təhəvvüldü ki, bunu göstərir, bir bəxş az karıcərlər, ya bir bəxş müəllimlərdə, bir bəxş bazıçasızlardan pişro bəxşı buna yetişiblər ki, məsulü bu vəziyyət dövlətdir. İstəyərlər bu xasırlar nedir? Gərək dövlətin qabağında və dövlətin siyasətlərinin qabağında o yerdə ki, mərakizi dövlətdir. Mehmet Şükür, siz söhbətlərinizdə bu kontratçılara işarələdiniz, qəradatlara falan, qəradat müvəqqəti falan. Bu müvəqqət qəradatlar və bu kontratçılar, bu orta biraz tozu verici cəriyənləm nədir? Bəli, o resim ki, peymankarlara ya qayıdır. Bu qanundur ki, Duri Əhmədi Nejadın dövrəsindən, yəni 1384-dən bu yana başlandı. O zaman dövlət iddia elədi ki, təhri iştihal, icadə iştihal eləyə, icadə iştihalı budur, bəsli icadə iştihal verdilər, məclis təsib oldu. Bu oldu ki, məsələn, bir seri ban verdilər, bir seri adamlara ki, ələl-əlumun əsasən öz dövlətin və hükumənin bandılarındandırlar. Bunlara icazə verdilər ki, şirkətləri karyabı düzəldilər. Şirkətləri karyabı bula düzəldilər. Bu şirkətlər səbt oldu idarəyə karın yanında. Zəmin edəmək bu işləri başladılar. Oğul özləri icadı iştihal edirlər. Bu şirkətlər başladılar karıcələ. Çünki camiədə bekarlıq çoxdur və o adamlar ki, işin dalıcadır. İşləyələr çörə çıxadır. Bunlar getdilər orada adların yazdılar. Yazdılar ki, icazə edirlər. Və dövlət bir hesab bu şirkətlərə ki, karıcələr tapıdır. İcad iştirak edirlər, pul verirlər, nə kömək həzini icad iştirak. Bu ilə ki, kullan bu rabitədə bu şirkət ay peymankarı ya karyabı gəldilər və hesab qarışdırlar camiyi, tuğluyid, vahidə ait oldu məzmin. Munta bu şirkət ay peymanı xub dövlətlə də qaradatları var idi. Və bu qaradatlar ələni oldu. Sonra öz davaları ki, idarə qarına məclisin arasında bu iki qızarışlar nə deyilə var idi. Məclis elə ki, bəli, bu qaradatlar rəsmən dövlət bu şirkətlərə bu imkanı verib ki, bu şirkətlər karıcərləri müvəqqəti istihdam edirlər. Hətta icazələri də vardır. Dəsmuz ki, qanun-u karı Cumhuriyyət İslamı da gəlib, onu da vermirlər.
və buna da cəhət diqqət ediləcək. Əgər bu hesab nə mənadır? Bu şirkətlər hər vaxt istəyirsələr, xaricilərdən narazı olsalar, lələyin ixrac olunurlar və bimi bir karı bu şirkətlərdə ki, işlərdə peyman qanunların tərəfindən bu karı gəlirsə, bunlara şamil deyilir. Və ha, bu bir dənə siyasi rezidi mərdəmə və ciddi insanın iki cümhuriyyət İslamı peyman qanunları da varıd oldu. Bunun iki ədəfi var. Bir ki, iş karicərlərin dəsmızlarının özəri. İkincisi buyurur ki, vəsa karicərlərin içində rəqabət sana. Üçüncüsü də buyurur ki, bir əzim büdcələr bu şirkətlərin ixtiyarlarına qoydu ki, başladırlar oğurlamağa, rantelmağa. Məsələn, Azərbaycan məntəqəsində, Messi söncündə 20 ildir bunlar deyirlər, istəyir şirkəti sənayiyə zobu mes zəndir zəndir Bərzəqan məntəqəsində. Ələn deyirlər ki, o şirkətləri ki, qərardır bunların zir saxları, yəni təsisatın zədələri peymənkar edirlər, müvəqqət edirlər, qarşıqlar pulu alıblər, yiblər, iki də biliblər. Bu, umarlı bir dənə nümunədir. Kullan dərməz bu. Dövləti bu siyasət, bir siyasətdir ki, qarşıqları məcbur edirlər, nəmən edirlər, aşağı dəsmozdan işləyirlər və Azərbaycan məntəqəsində də vardır bu şirkətlərin çox hətta otaqlılar da vardır bu özlədirlər. İkinci zadırı bu iki qarcərlərin və hesab icazə vermirlər qarcərlər. O imkanatı ki, bilə xərəb bağlıçası olandan sonra, yəmdən işin əldən verəndən sonra elə bilər, tətəz bir kar eləyirlər, bunların da baxşan qabağında olur. Çünki qərardatları müvaqqatdır. Qərardadı müvaqqat şamil hali bir kar olmur. Beləcə, o qərardarı ki, bu şirkət vay müvaqqatında. Xülasə bir faciəyi əzim yaradıblar o bəxş cəmiyyədə ki, məcburdur, nəmənədir, karın satan vəzim cəmiyyədə idam. Məhməd Şükuh, geçən ildə etirazladı ki, yola düşmüşdü. Müxtəlif bəxşlərdə müəllimlərin arasında, o iş yerlərində filan. Arvadların nəxşi, o illərə görə çox çeşimgür idi. Murtta lütfən biraz söz verin. Bəli, bu da o bir dənə yaxcı, müsbət və böyük bir təhavvuzdur ki, bu ikinci dövrəki müəllimlərin etirazları başladı. Azər ayının, əgər iştibu eləməyəm, Azər ayının həftəyi ikinci səhətdəsində idi ki, müəllimlər fərahan vermişdilər. Bu cənədə əsli etirazları, etirazı sərasəri. Bu etirazlar, cürüb babəndi sillər, ruhlar, əzəri yuxarıya gedə bilmi, həm zatları şamil ola biləsinə. Bu etirazlara təhribən öyrəçən yadımda vardı. İki dövrə, iki gün polisi dalbadal, böyük neçə ki, Azərbaycanın şəhərlərində də bu etirazlar oldu. Və bu cəlib buyur ki, bu etirazı bir vecə ikinci dövr ki, Azərin ikinci həftəsindən zədirdi. Burada müəllim arvadları Təbrizdə, Bərdəbildə, Urmiyədə, Zəncanda olmaq soxanlandır elədilər. Və bu, o məntəqədə müəllimlərin etirazlarına, ki, o bəxşi bazı cəsələrini fərəncəyir və ki, onları kişaldır, göstədir ki, orada da faalini müəllimlər ki, xanımlardır və hesab nəxşləri vardır və bu, müsbət bir zaddır ki, biləxərə fəqət etirazlar çox və hesab mərdana fəqət kişilər olmuyor. Yəni, ələndə ondan sonra nə fəqət şirkət eləmaqları, tamam əksilər zaddır ki, bilmirə ki, işə cəhbət, bəlkə bu, üçü soxanda. Bibicə bunların içində iki dənə mühüm soxanlandıq var ki, mən də əziz tamaşaçılar görüb və biri Zəncanda idi və biri də Urmiyədə idi. Bunu göstərir ki, arvadlar bu məsələyi müşəxəssə, müəllimləri etirazlarından mübarizə, fəqət tamaşa zərdəyində şirkət edirlər, sazıman verilir və bu bunu göstərir ki, orada mübarizə müəllimlər bu ki, arvadlar və kişilərin arasında bir əmri müştərəkdir, gərək hələlə beləz edirlər və bibicə arvadlar qısa qabaqda dəyərlər. Bu çox mühüm və müsbət bir təhəmmüdür. Çox mühüm, Məhəmməd Şükuhi ki, bizim bərnamızda şəkildədiniz və bu muridə geçən ilin karicələrinin etirazlarının muridindəki bir cəmbətli qələdiniz, bədəsli qələdiniz və bizim dinləndələrlə arada qoydunuz. Müdürəm ki, bəzi bərnamələrdə genə muridlərdə söhbəti oturaq sizlə. Möhtərəm bağlamanı görənlərdən, xoşdum budur ki, televizyonda aşağı ismatını gördüyümüz applicationların tərəqi ilə, WhatsApp tərəqi ilə, Telegram tərəqi ilə və Instagram tərəqi ilə bizlə təmas olun. Bu bağlamaların modunda öz nəzaratınızı bizlə arada qoyun, öz məsali müşkilatınızın modunda bizə payam qoyun, istəsən sizin payamlarınızı bu televizyondan öz səsinizlə pəxş edə bilərək, istəsəniz biz sizlə müsahibə edə bilərək. Təmas tutun bizlə, biz elə və sizlə müsahibə elə bilək və bu televizyondan və bu bərnamələrdən pəxş eləyək.
Mənim də vaxtım sona çatmaqdadır. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşçakalın.